Sizin gözellikleri dəblik dolu xanımlarımız üçün təqdim olunur. Totulluqlar hazırlamışıq. Özəlliklə gənc casual stildə giyinən xanımlarımız üçün belə bir gözəl şatlandamalarıyla hazırlanmış gözəl bir pencəyi seçim etdik. Pencəyimizi ayrı sizə təqdim edirəm ki, istədiyiniz bir qarderobunuzda olan detalı tamamlaya biləcək gözəl bir pencəy formasıdır. Tərkibində yun və kaşmir mövcuddur bu gözəl pencəyimizin. Mən isə look olaraq cinslə kombin edirəm. Belə bir fərqli stil yaranır. Evro stildə zövqlü belə bir totulluqlar yaradırıq sizlər üçün. İşxanlarımıza da, ofisə də, gündəliyə də həyat tərzinə uyğun olacaq. Gözəl bir lookumuzu yaradırıq. Və içindən istəyə görə, zövqə görə seçim edə bilərsiniz bir çox variantlar. Biz isə əlimizdə olan belə bir rəng tonları bu gözəl pencəyə uyumlu olacaq bir kofta seçim etdik. Bejlə və içindən də gördüyünüz kimi belə bir şalvar seçim etdik. Baxın, belə bir görüntü 42 ölçüdən 50 ölçüyə qədər seçim edə bilərsiniz xanımlarımız. Şalvarlarımız da bu arada çox keyfiyyətli. Esperanto markası Türkiyənin lüks bir firmasıdır. Daha sonra növbəti bir looka keçid alırıq. Bu lookumuzda da hazır olunacaq sizlər üçün hazırlanıb. Belə bir pencəy modelimiz. İki düymə ilə belə bir gözəl bir fərqli pencəy modeli trikotaj materialdandır. Material tərkibi esnəkdir. İtalyan trikotajından hazırlanıb. Və burada belə bir maraqlı detal aksesuarı var. Off-White brendinə məxsus belə bir gözəl bir dekor. Zövqə görə, istəyə görə içindən göy, qırmızı, ağ koftalar seçim edə bilərsiniz. Biz isə belə bir bazlı, belə bir trikotaj koftayla sizə təqdim edirik modelimizi və altından isə sizə göstərəcəm belə bir fərqli, biri-birindən tam fərqli, amma biri-birinə totalda belə bir çox gözəl, zövqlü, uyumlu belə bir looklar yaratdım. Düşünürəm ki, Evro stil giyən kilolu xanımlarımız daha çox bizi, belə deyim, zövqünə yaxın olacaq. Bax, belə payız üçün istər iş xanımımız olsun, işə giyinsin belə zövqlə, istər gündəlik bir çıxışlara zövqlə belə bir hazır. Həm rahat, həm də tərs, həm də stil, belə bir avro-evro stil gözəl bir looklar yaratdım. Özəlliklə, dəblik kilolu xanımlarımız üçün. Ölçü aralıqları 42 ölçüdən 50-52 ölçüyə qədərdir. Modellərimiz hamısı bir-birindən özəl, looklarımız bir-birindən gözəl. Buyurun.